Dəyərli izləyicilərimiz, yekun tamamlama işlərinə az bir müddət qalmış evimizin təqdimatını edirəm sizlər üçün. Bax, belə bir səliqəli, geniş həyətyanı sahəsi videonun sonunda göstərəcəm. Evimiz yerləşir Masazır qəsəbəsində, Məmməd Əmin Rəssalı küçəsində, prospekt yola da yaxın bir ərazidə yerləşir. Avtobus xəttinə cəmi cümlətanı 150 metr məsafə. Dəyərli izləyicilərimiz, baxın, belə bir səliqəli, gözəl, mətbəx hissəsi. Bu arada birinci mərtəbəmiz başdan başa istipoldur və sağ hissədə yerləşir. Qonaq otağımız, baxın, belə bir olduqca səliqəli divar kağızları, parke seçimləri, qapılarımız həqiqətən də çox gözəldir və birinci mərtəbəmizdə olan sanuzer hissəsi, bu arada birinci mərtəbəmizin dəhliz hissəsi çox genişdir və bir daha səsləndirirəm ki, istipol təchizatlıdır. Dəyərli izləyicilərimiz, burada gördüyünüz kimi istipolumuzun xətləri keçid edirəm evimizin ikinci mərtəbəsi ilə sizləri yaxından tanış etməyə. Baxın, gördüyünüz proseslərin hamısı tam şəkildə qurtarıb təhvil veriləcək. Təmizlik işləri falan hər bir şey öz qaydasında. İkinci mərtəbəmizdə də ayrı-ayrılıqda 3 yataq otağına ibarətdir. Tavanında da led işıqlardan istifadə olunub. Hər biri bir-birindən gözəl, bir-birindən maraqlı. Divar kağızları seçimləri olduqca ideal görsənir. Burada sanuzer hissəmizi görə bilərsiniz. Və 2 eyvana çıxışlı yataq otağımız. Birincini göstəreyim. Gördüyünüz kimi, baxın, belə bir səliqəli, özlə bütün otaqların hər birində kondisionerin xəttinə kimi çəkilib. Burada da 3-cü yataq otağımızı görə bilərsiniz. Keçid edirəm buradan da eyvanına. Baxın, belə bir səliqəli, geniş eyvan hissəsi hündür bir ərazidə yerləşir. Duz gölünə də panoramik mənzərəsi var. Keçid edək evimizin həyətyanı sahəsini sizlər üçün göstərim. Dəyərli izləyicilərimiz, burada evimizin həyətyanı sahəsi rahatlığı 3-4 avtomobil sığa biləcəyi bir həyətyanı sahəmiz. Evimizin arxa hissəsini keçmək üçün ev sahibi tərəfindən səliqəli bir şəkildə keçsin yer. Sağlı, sollu gül çiçək əkmək üçün torpaq sahəsi gübrəsinə kimi tökülüb. Tarıqov daşlarla bəzədilmiş həyətyanı sahəmiz. Girişdə trapımız və hər tumbasında da günəş paneli ilə işləyən işıqlandırma. Keçid edirəm evimizin dəyərli izləyicilərimiz darvaza hissəsində sizlər üçün göstərirəm. Yəni maşını içəri salmağa ehtiyac yoxdur. Səliqəli bir şəkildə maşınınızı da burada parkovka edə bilərsiniz. Ev sənədləri paket kupçadır. Evlə bağlı kimin nə sual olsa səhifəmdə olan əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, özünüzdən müğayət olun.